sahillərin bağlanması, çəpərlənməsi, hasarlanması. Bu məsələyə baxacağıq. Xüsusilə də yay ərfəsidir, turizm mövsümüdür, dəniz mövsümüdür. Amma əgər dəniz mövsümündə dənizlə bağlıdırsa, bəs nə olacaq? Kimdir bağlayan, kimdir həmin o bağlanmış ərazilərə nəzər yetirməyən? Nə edirsən, ay Mürvət? Dənizə keçmək istəyirəm, hər yer hasarlayıblar. Hasar da çox hündürdür. Havalar istiləşir, birazdan yeni dəniz mövsümü başlayacaq. Şəhərin istisindən qaçan və sərinləmək istəyənlər üst tutacaq dənizə, amma bəzən nəinki dənizə çimmək, heç o dənizə yaxınlaşmaq belə mümkün olmur. Səbəb isə qarşımızı kəsən bu cür 14 sıra tikilən hasarlardır. Hava gəlməlidir, dənizdə çimənlər, pəs o hava, qırağda yaşayanlar hava qabul eləməlidir. Qalxız 6 metr hasar olar. Uşaqlı böyüklü sərbəst olmalıdır o dəniz. Dənizə getməliyik də, məsəl üçün əyağım xəstədir, quma bastırmalıyım. Gedə bilmirik ki, hər yanı zaboru alıblar, eriblər pullu. İllərdir ki, Xəzər dənizi sahil boyu uzanan hasarlarla əhatələnib. Xəzər hər bir vətəndaş üçün əl çatan olmalıdır. Yəni, yay mövsümüdür, həm xarici turistlər, həm daxili turizmin inkişafı üçün burada elə şərait yaradılmalıdır ki, hər bir vətəndaş rahat Xəzər sahilində istirahat üçün imkan əldə etsin. İnsanlara qulluq eləmək üçün divandır, soldur, stuldur qoyursan, çay verirsən, eləyirsən, o başqa məsələ. Bəli, onun haqqını almalısan, dəniz havayı olmalıdır. Xəzərdəki qanunsuz tikirlərlə bağlı bir müddət əvvəl qanunlara əlavə və dəyişikliklər edilsə də hasarların uzunluğu azalmır, əksinə artır. 130 metrdən yaxın məsafədə hasarların çəkinməsinə qadağan qoyulmuşdur. Buna baxmayaraq yenə də Abşeronun sahil bölgələrinin bəzi hissələrində bu hasarlar var. Bunlar qeyri-qanunudur. Təbii ki, bunların nəzarətini yerli idarə etmə orqanları aparmalıdırlar. Bələdiyyələrdir, icra hakimiyyəti nümayəndələridir. Əfsuslar ki, bu qanuna riayət olunmur. Sahil boyu 50 metrə qədər olan məsafə dövlətin müstəsna mülkiyyətindədir. Ora heç kəsin xüsusi mülkiyyətində ola bilməz və ümumiyyətlə ora heç kimə öz yankiləşdirilə, yəni kimisə mülkiyyətinə verilə bilməz. O cümlədən orada öz başına kimisə hansısa sahəni zəbt edib, orada hansısa tikinti və yaxud hasarlama işi də apara bilməz. Yalnız müvafiq icra hakimiyyəti orqanlarının qərarı ilə sahil boyu ərazi istifadəyə və icarəyə verilə bilər. Çimərliklərin təşkil edilməsi həmin dəniz sahilinin görüntüsünə məhdudlaşdırılmamalıdır və həmin insanların dəniz sahilinə çıxışına heç bir məhdudiyyət qoymamalıdır. Müstəsna hallarda məhdudlaşdırma ola bilər, o da hər 600 metrdən bir, 6 metr enində maşın yolu olmalıdır. Bu qaydanı pozan şəxslər həm inzibati xəta, həm də cinayət məsuliyyəti daşıyırlar. İnzibati xəta olaraq cərmələr 4000 manatdan başlayır. Cinayət məcəlləsində isə vəzifəli şəxslər 10 ilə qədər azadlıqdan məhrum etməklə də cəzalandırıla bilərlər.